Rusiya prezidentinin qərbi ittiham etdiyi bir vaxtda NATO-nun baş katibi Jens Stoltenberg alyansın gücləndirilməsinə nail olduğunu deyib. O, bu barədə CNN-ə açıqlama verib. Baş katibin sözlərinə görə alyans 10 ildə xeyli güclənib. Bununla belə, NATO-ya rəhbərlik etdiyi dövrdə Stoltenberg uğursuzluqlarla da üzləşib. O, Ukraynadakı müharibəni və Əfqanıstandan qoşunların çıxarılmasını məyus edici adlandırıb. Qeyd edək ki, Jens Stoltenberg 2014-cü ildə NATO-nun baş katibidir. Onun mandatı sentyabrın 30-unda başa çatır.